Salam, axşamınız xeyir olsun. TV xəbərin əsas buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə anonslara nəzər salaq. Əmək pensiyaçılarına 200 manat məbləğində maddi yardım ödəniləcək. Prezident İlham Əliyev əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam imzaladı. Jurnalistlərə güzəştli ipoteka verilməsi barədə şərtlər müəyyənləşdirildi. Baykar şirkətinin pilotsuz uçuş aparatlarını ağıllı etməkdə ən çox əmək keçən azərbaycanlılara vəzifə veriləcək. Səlcuq Bayraktar. Başlı bel faciəsində bir ailənin yaşadığı dram İTV Xəbərdə. İndi isə daha ətraflı. Prezident İlham Əliyev yenidən qurulan dövlətlər arası strateji əhəmiyyətə malik 330-220-110 kilovoltluq yaşma qovşaq yarımstansiyasının açılışında iştirak edib. Azərbaycan-Rusiya enerji sistemlərini əlaqələndirərək dövlətlər arası qovşaq yarımstansiyası funksiyasını daşıyan yaşma yarımstansiyasının Qobu enerji qovşağına bu ilin yanvarında əsası qoyulan Xızı Abşeron külək elektrik stansiyası və tikintisinə başlanılacaq yeni yaşma elektrik stansiyasının enerji sisteminə inteqrasiyasının həyata keçirilməsi üçün yeni yuvalar quraşdırılıb. Şimal-Şərq rayonlarının və Abşeron yarımadasının enerji təchizatında müstəsna əhəmiyyət kəsb edən yarımstansiyada açıq paylayıcı qurğular yenidən qurulub. Onun ümumi gücü 750 megavata çatdırılıb. Prezident İlham Əliyev media haqqında 2021-ci il 30 dekabr tarixli qanunun tətbiqi və bundan irəli gələn bir sıra məsələlərin tənzimlənməsi barədə fərman imzalayıb. Fərmandan Nazirlər Kabinetinə Medianın İnkişafı Agentliyi və Audiovizual Şurasının yaradılmasına əlaqədar normativ hüquqi aktların uyğunlaşdırılması ilə bağlı təkliflərini, habelə media haqqında qanunun pozulmasına görə inzibati məsuliyyəti müəyyən edən qanun layihəsini və media reyestrinin aparılması qaydaları layihəsini prezidentə təqdim etmək tapşırılıb. Müəyyən edilib ki, Audiovizual Şura Milli Televiziya və Radio Şurasının hüquqi varisidir. Onun öhdəlikləri və əmlakı Şuraya keçir. Milli Televiziya və Radio Şurasının səlahiyyət müddəti bitməmiş üzvləri həmin müddət bitənədək fəaliyyətini davam etdirirlər. Şuranın strukturu və işçilərinin say həddi təsdiq edilənədək Milli Televiziya və Radio Şurasının aparatı fəaliyyətini davam etdirir. Azərbaycanda jurnalistlər güzəştli ipoteka krediti əldə edə biləcəklər. Bu barədə ipoteka və kredit zəmanət fondunun vəsaiti hesabına ipoteka kreditinin, o cümlədən güzəştli ipoteka kreditinin verilməsi qaydasında dəyişik edilməsi haqqında prezidentin fərmanında qeyd edilir. Fərmana əsasən gənc ailənin üzvü olan, azı 5 il jurnalist işləyən və media reyestrinə daxil edilmiş şəxslər güzəştli ipoteka kreditindən istifadə etmək hüququna malikdir. Bundan əlavə gənc ailənin üzvü olmayan, ən azı 15 il jurnalist işləyən və media reyestrinə daxil edilmiş şəxslər də bu imkandan yararlana biləcəklər. Prezident İlham Əliyev əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında da sərəncam imzalayıb. Sərəncama əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 2022-ci il yanvarın 1-nədək təyin edilmiş bütün növ əmək pensiyalarının sığorta hissəsinin istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq fərdi uçot sistemində fərdi hesabların sığorta hissəsində bu il yanvarın 1-nədək qeydə alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirməlidir. Bu sərəncamdan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi nəzərdə tutulmuş indeksləşdirilməyə əlavə olaraq 2022-ci il yanvarın 1-nədək pensiya təyin edilmiş əmək pensiyaçılarına bu il üzrə 200 manat məbləğində maddi yardımın bərabər hissələrlə rübdə bir dəfə olmaqla ödənilməsini təmin etmək tapşırılıb. Qeyd etdiyimiz kimi, dövlət başçısı tərəfindən bugün imzalanan sərəncama əsasən əmək pensiyalarının sığorta hissəsinin, həm də fərdi hesablarda qeydə alınmış pensiya kapitallarının indeksləşdirilməsi ilə bağlı tapşırıq verilib. Artıq bununla bağlı müvafiq tədbirlər görülüb. Belə ki, 2021-ci il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempi 3,4% olub. Yeni sərəncamdan pensiyaların sığorta hissəsi də həmin göstərici üzrə indeksləşdirilib. Fevral ayı üzrə pensiyalar artımla veriləcək. Bu artımla bərabər sığorta prinsipi ilə pensiya alanlara 200 manat maddi yardım da ayrılıb. Həmin vəsait hər rüb üzrə 50 manat olmaqla rübün ilk ayının pensiyaları ilə birgə ödəniləcək. Bu xəbər pulunu artımla alan vətəndaşları bir xeyli məmnun edib. Qocalar haqqında belə fikirləşmək, belə qayğı göstərmək çox böyük bir insanlara inamdır. Ona görə ruh verir bu qocalara. Artıq əlavə təqaüd verəcək olar qəşəkdir, gözəl. Yaxşı fikirdir, sağ olsun, labialadır.
Artımlar pensiyaçıların 92%-ni yaxud 1,1 milyon nəfərə əhatə edəcək. Bunun üçün il ərzində əlavə 352 milyon manat xərclənəcək. Pensiyaların indeksləşdirilərək artırılmasından sonra staja görə pensiyaların orta aylıq məbləğinin 360 manata çatması gözlənilir. Həmin yardımın növbəti ildən pensiyalarının tərkibinə daxil edilməsi ilə də bağlı ölkə başçımız tərəfindən müvafiq tapşırıq verilib və həmin tapşırığa uyğun olaraq hazırda qanunvericilik aktlarına dəyişikliklər hazırlanmaqdadır və yaxın günlərdə Nazirlər Kabinetinə təqdim olunacaqdır. Artımlar ölkə üzrə pensiyaların orta aylıq məbləğinə münasibətdə təqribən 9% təşkil edəcək. 300 manat ədək pensiya alan şəxslərdə bu artım 10% ədək, daha yüksək məbləğlərdə pensiya alanlarda isə 7-8% ədək olacaq. Nərimin Kəmilova, Xəyali Əziz, Etibar Qurbanov, ITV Xəbər. Davam edirik. Komanda briqadalarının döyüş hazırlıqlarının artırılması məqsədilə növbəti təlimlər həyata keçirilir. İTV Xəbərin çəkiliş qrupu təlimlərdə iştirak edir. İndi sizə təlimlərdən ekskluziv kadrları təqdim edirik. İTV Xəbərin Komanda briqadalarının təlimlərindən geniş reportajını yaxın günlərdə izləyə bilərsiniz. Rəsmi İrəvan 1-ci Qarabağ müharibəsində itkin düşmüş vətəndaşlarımızın və onların bastırıldıqları kütləvi məzarlıqlar barədə Azərbaycana məlumat verilməsi öhdəliyini üzərinə götürsə də, Ermənistanın Xarici İşlər Nazirliyi bunu təqzib edib. Məsələ ilə bağlı Azərbaycanın Xarici İşlər Nazirliyi açıqlama verib. Azərbaycan tərəfinin atdığı humanist addımların nəticəsi olaraq 1708 erməni hərbi qulluqçusunun cəsədinin tapılaraq qarşı tərəfə təhvil verilməsi fonunda Ermənistanın inkarçılıq siyasətini davam etdirməsi beynəlxalq humanitar hüquq əsasında həmçinin 4 fevral 2022-ci ildə video formatda keçirilmiş görüş zamanı üzərinə götürdüyü öhdəlikləri inkar etməsi mənəvi etik və beynəlxalq hüquqi çərçivələrdən tamamilə kənara çıxır. Ötən buraxılışlarımızda məlumat verdiyimiz kimi İctimai Televiziya Ermənistanın hərbi cinayətləri barədə 2 sənədli film hazırlayıb. Filmlər tamamlanma mərhələsindədir və 26 fevral Xocalı soyqırımı günü təqdim olunacaq. Sıradakı süjetdə başlı bel faciəsində ailələrdən birinin yaşadığı dəhşətdən söz açacağıq. Hələ körpəykən atasının qucağında sağ qalmağı bacaran ailənin oğlu isə həkim kimi 2-ci Qarabağ müharibəsinin iştirakçısı olur və ailəsinin qisasını alan əsgərlərimizlə çiyin-çiyinə mübarizə aparır. Başlı bel sakini Allahverdi dayının tökdüyü göz yaşları bəlkə də bu illər ərzində çəkdiyi əzabın təsəllisidir. Çünki 29 il vətən həsrəti ilə yanaşı o bu torpaqlarda həyat yoldaşını da itirib. Sanki 1993-cü ildə baş verən faciə gözünün qabağında təkrar canlanır. Avtobusdan düşən zamanda gözləri itirdiklərini axtarır. Belə ki, illər öncə Kəlbəcər düşmən işğalına məruz qalanda Allahverdi və həyat yoldaşı Naibə övladlarının yanlarına alaraq piyada, çətin və ağır bir yola çıxır. Üzümurova tərəf addım-addım irəlləsələr də qarşıda onları nələrin gözlədiyindən xəbərsiz idilər. Təxmini o ağacın, bax, o dara çatanda bu vuruldu, yıxıldı. Çıxartdım, misalı qoydum o tərəfə, dedim tərpənmə, daş gördüm, uçub uşağı vuracaq. Elə bir dənə paltomu çıxardım, attım üstünə, ged uşaqları çıxar. Ancaq Allahverdi dayının əzabı bununla da bitmir. Anasının yolunu gözləyən övladlarına ondan yadigar qalan geyimini gətirirlər. Uşaq ağladı. Ağlayanda mənə dedilər ki, bu uşaq bir var, bir uşaq olmaya, bir var, bir belə batalyon qırıla. Yəni, ya bu uşağın ağzın dəsmalla bağla, ya da uşağı neynirsən, elə yan içimizdən çıx. Mən uşağı çıxarılanda bibim də mənlə ayrıldı. Bütün bu faktlar İctimai Televiziyanın hazırladığı başlı bel faciəsi və tunel qırğınından bəhs edən filmlərdə əksini tapıb. Bizim bəlli bir qrafikimiz var idi ki, bir saat burada çəkilişdə olacaq, bir saat digər kənddə, bir saat digərində. Mənə 10-ca dəqiqə vaxt verin, mən o dağın başına qalxım və həmin yerə, ondan vidalaşdığım yerə baxım, görüm ondan nəsə qalıbmı. Biz həmin əraziyə dronlarımızı göndərdik və təəssüf ki, orada heç bir insan izi yox. Allahverdinin nəinki həyat yoldaşından, həm də öz yurdunu tərk etməyərək başlı beldə tək qalan 93 yaşlı babasından da xəbəri yoxdur. Onların hansı kütləvi məzarlıqda dəfin olunduğunu belə bilmir.
Birinci Qarabağ müharibəsində düşmənin qətlə yetirdiyi insanlar kütləvi məzarlıqlarda bastırılıblar. Bu cür məzarlıqlar isə təəssüf ki, nə birdir, nə də iki. Bugünlərdə Fransa Prezidenti Emmanuel Macronun təşəbbüsü ilə dörd tərəfli görüşdə Ermənistan tərəfi ilə kütləvi məzarlıqların müəyyənləşdirilməsi barədə razılığa gəlinsə də, onlar bununla bağlı öhdəlik götürmürlər. Elen Aybə xanım da bu cür bizə məlum olmayan kütləvi məzarlıqlardan birində dəfn olunub. Qazımovlar ailəsinin və bu kimi neçə-neçə azərbaycanlı ailələrin faciəsinin əksini tapdığı başlı bel faciəsi və tunel qırğınından bəhs edən sənədli filmləri Xocalı soyqırımının il dönümü günlərində izləməyi unutmayın. Maya Sabirqızı, Bəkir Həşimov, Sərxan Dəştəmirov, İTV Xəbər. UNESCO-nun Ermənistana təyin olunan missiyası indiki Ermənistan ərazisində mövcud olmuş və sonradan dağıdılmış, tarixi saxtalaşdırılmış yüzlərlə tarixi abidəmizi üzə çıxararaq, tarixi həqiqətləri, danılmaz vandalizm aktlarını, həmçinin bizim irsimizi dünyaya çatdıracaq. Bugün Ermənistandakı Azərbaycan mədəni irsinin vəziyyətinin qiymətləndirilməsi məqsədi ilə keçirilən tədbirdə ölkəmizdə fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının rəhbərləri UNESCO-nun baş direktoru Audrey Azuliyə müraciət ünvanlayıblar. Birazdan bu zalda mühüm iclas keçiriləcək. Hələlik isə hazırlıq prosesi gedir. Bundan yararlanan iştirakçılar öz aralarında qızğın müzakirələr aparırlar. Ötən gün sizə Ermənistan ərazisində dağıdılmış Azərbaycan abidələri haqqında məlumat verdik. Farslaşdırılmış məscidlərimiz, erməniləşdirilmiş Alban məbədlərimiz və darmadağın edilmiş tarixi abidələrimiz. Bugün isə qeyri-hökumət təşkilatları UNESCO-nun baş direktoruna bununla bağlı müraciət ünvanlayacaq. Artıq bu mövzula bağlı iclas başlayıb. İştirakçılar çıxışlarında Qərbi Azərbaycanda dağıdılan tarixi dini abidələrimizdən danışırlar. Bir az sonra söz Xankəndinin millət vəkilinə verilir. Tural Gəncəliyev bu sözləri ilə sanki xüsusi bir mesaj ötürür. Şuşa şəhərində Şuşa qalasının üç qapısından biri İrəvan qapısı adlanırdı. Bu birbaşa mesajdır, işarədir ki, burada nöqtələri birləşdirməliyik. Qarabağ azad olundu, Qarabağ bərpa olunur, irsimiz bərpa olunur və eyni zamanda buradan Qərbi Azərbaycana keçid eləməli. Çıxışlardan sonra gözlənilən müraciət qəbul edilir. Bu sənəddə Göy Məscid, Sərdar Məscidi, Qala Məscidi və onlar kimi dağıdılan və ya özününkiləşdirilən daha neçə abidəmiz haqqında məlumat var. Qərbi Azərbaycan indiki Ermənistan ərazisindəki mədəni irsimizin öyrənilməsi, vəziyyətinin qiymətləndirilməsindən bağlı UNESCO-nun ekspert komissiyası Ermənistana getməlidir və orada boşaldılmış Azərbaycanın yaşayış məntəqələrindəki bizim irsimizin vəziyyətini gözləri ilə görməlidirlər. Beləliklə iclas sonlanır. Media nümayəndələri işlərini yekunlaşdırarkən iştirakçılar arasında səmimi söhbətlər davam edir. Fidan Şakirqızı, Anar Ağazadə, İTV Xəbər. Bugün axşam efirə gedəcək diqqət mərkəzi verilişində Azərbaycanın Ermənistandakı tarixi irsi müzakirə edilib. Odur ki, diqqətdən qaçırmayın. Vətən müharibəsi dövründə bəlkə də ən çox atəşə tutulan Tərtər idi. Ordumuzun zəfərinin ardından ora güllə səsindən qurtulsa da, son olaraq Qapanlı kəndinin atəşə tutulması yeni suallar yaratdı. Təfərrüatları Anar Abbasov nəql edəcək. Vətən müharibəsi zamanı ən çox zərər görmüş Tərtərin Qapanlı kəndi, 44 günlük savaşdan sonra ilk dəfə atəşə tutuldu. Üstəlik atəş Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindən açılır. Yaraqlılar sülh məramlıların başı üzərindən təxribata cəhd edir. Bu cür halların qarşısını almaq üçün vaxtaşırı olaraq bu mediada səsləndirilməsə də Azərbaycan Silahlı Qüvvələri mənsubları ilə sülh məramlı qüvvələr komandanlığı arasında vaxtaşırı görüşlər keçirilir və bunlar müzakirə olunur. Bunlar dəfələrlə müzakirə olmağına baxmayaraq ciddi bir dəyişiklik görülmür, tam tərsinə daha yeni cinayət faktları ortaya çıxır. Ermənistanın ötən ilki təxribatından sonra Azərbaycana əsir düşən və sonradan isə geri qaytarılan erməni hərbçilərinin yaxınları belə etiraf edir ki, Azərbaycanda əsirlərlə humanist davranılıb.
Həmçinin o da qeyd olunub ki, Azərbaycandan fərqli olaraq Ermənistanda onlar üçün əsl cəhənnəm əzabı başlayıb. Lakin görünür, Rusiya sülhməramlılarının arxasında gizlənən qanunsuz silahlılar bu humanizmi yanlış anlayıb. Rusiyalı ekspert Sergey Markov hesab edir ki, bu kimi hallar Azərbaycan ordusunu məsələyə müdaxilə etməyə məcbur edə bilər. Əgər qanunsuz erməni hərbi birləşmələri öz fəaliyyətlərini dayandırmasa, böyük ehtimalla Azərbaycan Rusiya sülh məramlarının Qarabağdakı fəaliyyətinin müddətinin uzadılmasına razılıq verməyəcək və onlar əraziləri tərk etməyə olacaq. O zaman artıq söz Azərbaycan ordusunun olacaq. Digər rusiyalı politoloq Yevgeni Mikhaylov isə hadisələri Türkiyə-Ermənistan münasibətlərinin yaxınlaşması fonunda revanşist qüvvələrin müqaviməti kimi dəyərləndirir. Ermənistanda siyasi qüvvələrin turbulentliyi çox yüksəkdir. Sol əlin etdiyini sağ əl bilmir. Paşinyan sona dək vəziyyətə hakim deyil. Hətta o nəyisə imzalamaq istəsə də, sülh müqaviləsinə doğru getsə də, ona hər cür maniyələr törədəcəklər. Bölgədə sülhün qarantı, qanunsuz erməni hərbi birləşmələrinin 10 noyabr bəyanatına uyğun olaraq Azərbaycan ərazilərini tərk etməsi ola bilər. Əks halda silahlı erməni quldur dəstələrinin zərərsizləşdirilməsi Azərbaycanın güc strukturları tərəfindən təmin ediləcək. Anar Abbasov, Anar Ağazadə, ITV Xəbər. InnoLand İnkubasiya və Akselerasiya Mərkəzində Baykar şirkətinin rəhbəri, Türkiyə Texnoloji Komandası Fondunun İdarə Heyətinin sədri Haluk Bayraktar, Baykar şirkətinin texniki direktoru və Technofest İdarə Heyətinin sədri Səcuk Bayraktar gənc startapçılarla görüş keçirib. Görüş zamanı qonaqlara Azərbaycanda startap ekosisteminin inkişafı, biznes mühitinin gücləndirilməsi ilə bağlı geniş məlumat verilib. Eləcə də Azərbaycanda xarici investorlar üçün yaradılan əlverişli biznes mühiti, müxtəlif ölkələrin aparıcı şirkətlərinin qabaqcıl təcrübəsi tətbiqi də birgə fəaliyyət müzakirə mövzusu olub. Şu anda zaten Azərbaycanlı kardeşlerimiz çalışıyor Baykar'da. Bunun yanında Teknofest'te de zaten yarışmalarımıza katılıyorlar. İnşallah burada kuracağımız girişimde de insansız araçlarımızın bu akıllı hale getiren yazılımları üzerinde, yani en yüksek katma değeri olan taraflarında görev alacaklar. İTV Xəbərə baxırsınız. İcbari tibbi sığortanın tətbiqi Türkiyə təcrübəsinə əsaslanaraq təkmilləşdiriləcək. Həmçinin qarşıdakı illərdə iki qardaş ölkədə sığortanın qarşılıqlı olaraq tanınması üzərində işlər aparılır. Bundan başqa qazilərə psixoloji yardımın gücləndirilməsi ilə bağlı Türkiyə xəstəxanaları ilə əməkdaşlıq işləri də davam etdirilir. Təfərrüatlar sıradakı video materialda. Bir neçə ildən sonra bizim sığortalarımızın qarşılıqlı tanınması istiqamətində işlər aparılacaq. Bu fikri İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, İcbari Tibbi Sığortanın maliyyələşdirilməsi, informasiya texnologiyaları və geri ödəmə sistemləri adlı tədbirdə səsləndirib. Onun sözlərinə görə İcbari Tibbi Sığortanın tətbiqi Türkiyə təcrübəsinə əsaslanaraq təkmilləşdiriləcək. Artıq Türkiyə vətəndaşı Azərbaycanda rahat öz sığortasından istifadə edə biləcək gələcəkdə və Azərbaycan vətəndaşı da Türkiyədə istifadə etmək istiqamətində də bu işlər görüləcək. Zaur Əliyev qazilərimizə psixoloji yardımın gücləndirilməsi ilə bağlı Türkiyə xəstəxanaları ilə əməkdaşlıq istiqamətində də işlərin davam etdiyini deyib. Bununla yanaşı bizim xəstəxanalarla Türkiyə xəstəxanalarının qardaşlaşması istiqamətində də işlər gedir. Onu da deyək ki, 3 illik fəaliyyət planının bu ilki hədəfi icbari tibbi sığortanın maliyyələşdirilməsi və informasiya texnologiyalarının tətbiqidir. Əhalisinin 99% universal tibbi sığorta ilə əhatə olunan Türkiyə sözü gedən sahədə əldə etdiyi 10 illik təcrübəsini ölkəmizlə bölüşəcək. Bu ilki çalışma planının ana konusu zorunlu sağlık sigortasının finansmanı ve bilişim teknoloji uygulamaları olarak belirlendi. Önümüzdeki 3 gün boyunca da ülkemizin ve kurumumuzun mevzuatı, aktüeryal dengeleri, prim oranları ve bilişim teknoloji uygulamaları alanındaki bilgi paylaşımlarını karşılıklı olarak yapacağız. Həmçinin bildirildi ki, Şuşada istifadəyə verilən modul tipli xəstəxanadan sonra işğaldan azad edilmiş ərazilərdə daha 5 xəstəxananın tikilməsi nəzərdə tutulur. Elmira Seyfəddin qızı Zaur Ağamir, İTV Xəbər. Yenə yeni yetmə hamiləliyi, yenə ölüm.
Orqanizmi hələ körpə daşımaq iqtidarında olmayan, bətnində körpəsi tələf olan 15 yaşda qız həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Təhsil alacaq yaşda olan qızın bir müddət əvvəl ailə qurduğu və valideynləri ilə birgə yaşadığı deyilir. Detallar danışmağa əlavə söz buraxmır. Hamilə olan 15 yaşlı qız və doğulacaq körpəsi dünyasını dəyişib. Şərti adı Nuranə Məmmədova olan hamilə yeniyetmənin yaşadığı ünvanda halı pisləşdiyindən o 3 saylı şəhər xəstəxanasına çatdırılıb. Yeniyetmə qız 3 saylı şəhər klinik xəstəxanasına aqonal vəziyyətdə gətirilib, o qanaxma ilə xəstəxanaya yerləşdirilib və reanimasiya şöbəsinə daxil olub, amma həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Həyat yoldaşının deməsinə görə hadisə bir saat öncə baş vermişdir. Anasının deməsinə görə hadisə bir gün öncə baş vermişdir. Heç kəsə müşahidə olmadan. Xəstə şöbəyə daxil olarkən təcrüb yardımı xərəyində, koridorda hələ bu xəstəyə baxarkən monitor göstəricilərini təyin etmək istədikdə xəstənin aqonal vəziyyətdə olması, yəni pulsunun, təzyiqinin, saturasiyasının təyin olunmadığını anladıq, başa düşdük. Deməli, xəstə dərhal xərəkdə təcrüb yardımı xərəyində reanimasiya şöbəsinə köçürüldü. Xəstə evdə 13-14 həftəlik hamiləlik düşüb yatdıqdan sonra bu vəziyyət düşməsini qeyd edirdilər. Ana və uşaq ölümünün təfərrüatlarını öyrənmək üçün yollandıq Nuranə Məmmədovanın yaşadığı ünvana. Hazırda Xəzər rayonu Binə qəsəbəsi Sütçülük Savxozu adlanan ərazidəyi mərhumun yaşadığı evin qarşısında. Aldığımız məlumata görə xanım öz həyat yoldaşı və valideynləri ilə birlikdə bu mənzildə yaşayırdı. Qonşuların sözlərinə görə Nuranə Məmmədova Lənkəran rayonunun Gəgiran kəndindən olub. Bir il əvvəl Bakıda yaşamağa gələn ailənin yeganə övladı elə burada tanış olduğu 28 yaşlı şəxslə ailə həyatı qurub. Yeni evlənənlər elə Nuranənin valideynləri ilə birgə yaşayıb. Tanıyırdım, yaxşı ailədlər, üstəyirlər, qəşəndir, qonşuluq, bələncində. Yəni, bir pisliyimiz olmayıb, görməmiş. Mərhumun yoldaşını tanıyırdı siz? O, yox, onu tanımırdım, yəni o şeydi, başqa adam idi. O da o tərəfdəndir, biz tərəfdən. Amma tanımırıq. Baş verən hadisədən sonra isə evdə heç kəsi tapa bilmədik. Öyrəndik ki, ailə qızlarının dəfni ilə bağlı Lənkərandadır. Məlum hadisə ilə bağlı baş prokurorluqdan isə bildirdilər ki, dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilmişdir. Meyitlərin bədən səthi üzərində hər hansı zorakılıq əlamətləri aşkar olunmamışdır. İlkin araşdırmalarla müəyyən olunmuşdur ki, ana hadisədən təxminən 10 ay əvvəl 93-cü il təvəllüdlü şəxslə ailə həyatı qurmuş və həmin gün saat 14 radələrində yaşadığı ünvanda ev şəraitində ölü-dölü dünyaya gətirmiş, sonradan komatoz vəziyyətə düşməsi səbəbindən 3 saylı şəhər kliniki xəstəxanasına yerləşdirilmiş, lakin göstərilmiş tibbi müdaxilələrə baxmayaraq vəfat etmişdir. Hazırda fakt Xəzər rayon prokurorluğunda araşdırılır. Hürü Əliyeva, Rəhim Nemətzadə, İTV Xəbər. Və sonda Rusiya paytaxtında Azərbaycan kinosu günlərinin açılışı olub. Azərbaycan kinosu Retro Perspektiva adı altında reallaşan mədəniyyət tədbiri Moskvanın İllüzion kinoteatrında keçirilir. Fevralın 7-sindən 15-nə kimi Moskvalılar üçün şərikli çörək, istintak, bir cənub şəhərində daxil olmaqla 19 Azərbaycan filmi nümayiş olunacaq. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. Xəzər dənizində tərk edilmiş Kürdülü adasının yeganə və sonuncu sakini Vitali Proninin həyatının son günlərini əks etdirən sonuncu film. Film Kürdülü adasında yaşayan bir Azərbaycanlının, bir Azərbaycan vətəndaşının, pravoslav olan bir Azərbaycan vətəndaşının həyatından, onun gündəlik həyat tərzindən bəhs edir. Və onu da qeyd edim ki, bu Kürdülü adasının sonuncu sakini olaraq, belə deyək, bizim sənətli filmin qəhrəmanı kimi kinonetlərinə köçürülmüşdür. Ümumilikdə 19 filmdən ibarət proqrama 1935-ci ildən bugünə qədər olan dövrü əhatə edən komediya və triller, nağıl və dedektiv hekayələr, kinoromanlar, sevgi hekayələri, sosial dramlar və sürreal təmsillər daxildir. Sovet dövründə istehsal edilmiş filmlərlə yanaşı, müxtəlif janrda olan müasir kinolardan ibarət proqram bir daha Azərbaycan kinematografiyasının çoxşaxəliyini nümayiş etdirir. Biz bunu ötən ilin iyun ayında planlaşdırmışdıq. Əvvəl avqustda, daha sonra oktyabr, noyabrda keçirmək istəyirdik. Lakin pandemiya səbəbindən bir neçə dəfə təxirə salmalı olduq. Nəhayət bu an gəlib çatdı.
Filmlərin yarıdan çoxu Dövlət Film Fondunun arxivindən olan 35 mm-lik plyonkadan, Azərbaycan Dövlət Film Fondu tərəfindən təqdim olunan rəqəmsal nüsxələrdən nümayiş etdiriləcək. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Efirimizi idman xəbərləri ilə İlnur Əliyev tamam etdirəcək. Hər vaxtınız xeyr olsun, İlnur. Axşamınız xeyr olsun, Nərmin. Buyurun, söz sizdədir. Təşəkkürlər.